Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Mən sizə hər zaman bizdən məhsul əldə eləyib, sonra bizə fikirlərini bölüşən şəxslərin öz səs yazılarını, bəzən videolarını, hətta şəkil formasında belə olsa yazılarını sizə paylaşmışam. Bu gün də çoxdandır trenddə olan bizim titan qolbağlarımızdan istifadə edən bir xanım müştərimizin bizə atdığı səmimi səsi sizə qulaq asdırmaq istəyirəm və həmin o səsdən siz də artıq bəzi suallara cavab tapacaqsınız ki, bizim qolbaq həqiqətən də orqanizmə xeyri var, yoxsa yox. Səsi açın, sona qədər diqqətlə dinləyin. Salam, hər vaxtınız xeyir olsun. Necəsiz? İnşallah ki, yaxşısınız. Deməli mən sizdən qolbaq almışdım. Qolbaq əvvəl mən təzyiqdən əziyyət çəkirdim. Yüksək təzyiq. Hər gün demək olar ki, mən təzyiq dərmanı içirdim. Əhval-ruhiyyəm heç nə sıfır vəziyyətində idi. Sizdən o qolbağı alandan sonra mənim əhval-ruhiyyəm də yerinə gəlib. Təzyiq dərmanından da ki, ümumiyyətcə qolbağı istifadə eləyəndən təzyiq dərmanı içmirəm. Buna görə sizə təşəkkür eləyirəm. Çox sağ olun. Var olasınız ki, belə bir məhsulu mən gördüm sizdə, aldım, razı qaldım. Təşəkkür eləyirəm sizə. Bəli, əgər siz də belə möhtəşəm nəticələr əldə eləmək istəyirsinizsə və bu nəticələri sırf bizim məhsullardan əldə edərək sağlamlığınızı təbii şəkildə qorumaq istəyirsinizsə, bizim məhsullar sizin yolunuzu gözləyir. İstər profilaktik vasitələrimiz, istər qida əlavələrimiz, cihazlarımız, aparatlarımız, hər biri sizin sağlamlığınızı qorumaq üçün istehsal olunmuş vasitələrdir. Siz də belə möhtəşəm nəticələr əldə edərək bizimlə bölüşmək istəyirsinizsə, özünüzə uyğun olan proqramları əldə etmək üçün mənimlə şəxsi də əlaqə saxlaya bilərsiniz.